Cümə günüdür. Cüməniz mübarək olsun. İnşallah bu cümə günü dua eləyəcəm. Mənim bu cümə günü dualarımdan sonra amin deyin. Allah, səni an verirəm izzət və xatir, hörmət və xatir. İmam Zaman ağanın zuhurun təcili eylə. Allah, sənə an verirəm İmam Zaman ağanın ehtiramına, hörmətinə, izzətinə. Səhər-səhər dururlar, iş dalıncan gedirlər. Allah, onların ruhun, bərəkətin bol eylə. Allah, onları mərdimazardan, böhtandan, şeytanı insanlardan qoru. Allah, sənə an verirəm ağam İmam Zaman ağanın ehtiramına, hörmətinə, izzətinə. Xəstəxanada olanlar var. Evdə xəstələr yatır, can verirlər. İlahi, sənə an verirəm İmam Zaman ağanın hörmətinə, izzətinə. O xəstələrimizə şifa ver. İlahi, sənə an verirəm İmam Zaman ağanın hörmətinə, ehtiramına. Borcu olanlar var. İlahi, borcun qaytara bilmir. İlahi, sənə an verirəm İmam Zaman ağanın hörmətinə, izzətinə borcun qaytarsın. İlahi, sənə an verirəm İmam Zaman ağanın ehtiramına, hörmətinə. Əməliyyata gedənlər var. İlahi, o əməliyyata gedənlərin özün əməliyyatdan sağ salamat çıxsın İmam Zaman ağanın ehtiramına, hörmətinə. İlahi, sənə an verirəm İmam Zaman ağanın hörmətinə. Əsgərlərimizi özün pənahında saxla. İlahi, sənə an verirəm İmam Zaman ağanın ehtiramına. Qazilərimizə şifa ver. İlahi, sənə an verirəm İmam Zaman ağanın hörmətinə. Şəhidlərimizi İmam Hüseyn ağa ilə məşğul elə. Ailələrinə səbir ver. İlahi, sənə an verirəm İmam Zaman ağanın ehtiramına, hörmətinə, izzətinə. Nə qədər sürücü insanlar var, maşın sürən insanlar var. İlahi, onları pənahında saxla. İlahi, sənə an verirəm İmam Zaman ağanın ehtiramına, hörmətinə. İlahi, qərib yerdə olanlarımız var, ruzu dalıncan gedib. İlahi, sənə an verirəm İmam Zaman ağanın hörmətinə, qəribdə olanlarımızı özün pənahında saxla, ruzun bərəkətin bol eylə. İlahi, sənə an verirəm İmam Zaman ağanın hörmətinə, bütün müsəlmanları bir-birinə mehriban eylə. İlahi, sənə an verirəm İmam Zaman ağanın ehtiramına, küslüləri ilahi barışdır, mehriban eylə. İlahi, sənə an verirəm İmam Zaman ağanın ehtiramına, körpə xəstə olanlar var. İlahi, sənə an verirəm İmam Zaman ağanın hörmətinə, körpələri özün pənahında saxla. İlahi, sənə an verirəm İmam Zaman ağanın ehtiramına, hörmətinə, cavanları qoru. İlahi, sənə an verirəm Həzrət İmam Zaman ağanın ehtiramına, yaşlıları qoru. İlahi, sənə an verirəm İmam Zaman ağanın ehtiramına, bizləri İmam Hüseyn ağadan, Xanım Zəhradan, Həzrət Əlidən, Peyğəmbərimizdən ayrı salma. İlahi, amin.